Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və videonun yorum bölməsinə Qarabağ Azərbaycandır yazmağınızı unutmayın. İranda ciddi hərəkətlənmə başlayıb. Ötən gün İsfahan və Təbrizdəki ordu hissələri Tehrana aparılıb. Sfera az bildirir ki, bunu Ümid Partiyasının sədri İqbal Ağazadə deyib. Onun sözlərinə görə İranın dini rəhbəri Ayətullah Əli Xamneyinin dünyasını dəyişməsi güman edilən versiyalardan biridir. Hakimiyyət içərisində ciddi qarşıdurma var. Yeni dini rəhbərin kim olacağı barədə bir neçə qrup və maraqlı dövlətlərin mübarizəsi gedir. Güney Azərbaycan üçün mübarizənin yeni mərhələsi başlayacaq. Bunu bilən Fars hakimiyyəti güneyli liderlərin və fəalların hərəkətlərini evlərini tam nəzarətə götürüb. Həbslər və terror da gözlənilir. Partiya sədri həmçinin cənublu soydaşlarımıza da müraciət edib, onları birliyə və ayıq-sayıqlığa, vahid mövqe nümayiş etdirməyə çağırıram. Heç bir təxribata uymadan, vahid milli cəbhədə birləşərək addım-addım istiqlalımıza yürüməliyik. Rejimi kimsə qoruya bilməyəcək. Biz Güney Azərbaycanın istiqlalı üçün sistemli, ardıcıl qətiyyətli mübarizə dönəminə qədəm qoyuruq.